Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Mart'ın 22'si Məktər Mədəniyyət İşçisi Oktay Əliyevin ölümüyle nəticələnən qəzada yaralanan xalq artisti Mehriban Zəki hadisədən sonra ilk dəfə paylaşım edib. Qafqaz Info xəbər verir ki, Mehriban Zəki Oktay Əliyev haqqında xatirələrini bölüşüb. İlk tanıdığım gündən hər zaman bütün problemlərin həllini tapar, xəstələnəndə belə problem yoxdur, keçib gedəcək deyər. İnsanları yalnız gülərüz görmək istər. Hər zaman hamını süfrə başına yığar. Həmin süfrəni şəxsən özü açmaqda zövq alar. Bütün arzularında İrəvana getmək istərdi. Hər zaman hayküylü, coşub daşan Oktayın həmən an səsi belə çıxmadı. Bu dəfə Dilarə ilə mən qışqırdıq. Oktay, Oktay, Oktay. O isə susurdu. O susurdu. Maşın çevrildi. Bu sadəcə qəzavı qədər idi. Mən sağalacağam. Qolum da, qabırğalarım da bitişəcək. Üzüm də bərpa olacaq. Dilarə də inşallah özünü toparlayar. O çox güclü qadındır. Amma Oktay əbədi susacaq. Allah sizə rəhmət eləsin, Oktay. Martın 22-si belə yazıldı bizim üçün. Hatırladık ki, saray yolunda qeydə alınan, söz gedən qəzada xəsarət alan Dilarə Əliyeva yerində İlkin tibbi yardım göstərilib. Mehriban Zəki xəstəxanada müalicəsini davam etdirir.